Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində yeni baş yaşayış kompleksinin arxa istiqamətində 4 otaqlı həyət evi təqdim edirəm sizə. 4 otaqlı həyət evi təzə təmirdən çıxıb, təmirdən sonra yaşayış olmuyub. Üzü ağlay daşdır, yerdən kürsülüdür. Bu hissəsində evin zircəmsi var. Böyük pəncərlərləndi. Şəbəşə şəklində pəncərlər plastik yığılıb. Yuxarıda eyvana da var, yəni balkonu da var. Burada dekorativ ağaclar üçün yer saxlanılıb. Həyəti genişdir. 2 maşın rahat şəkildə yerləşəcək, tutdurma üçün hissə də yerdə qalır. Çox keyfətli iş görülüb. Kanalizasiya, qaz, su, işıq var. Hamsi mərkəzidir. Sənədlərimiz çıxarışdır. Bir başın oturağa qoydaq, qəsət olacaq. Yəni kupçası var. Və keçərəm evin üçün olan şərti göstərim. Bu çaraq dəhlizdə isti pulduq dəhliz, kirem, kiremadan granitdə döşəməsi. İkinci mərtəbə qalxan pləkliyəndir. Burda bizdə pləklin altında boş bir yer var. Lazım səhiyyəni yarmaq üçün. Bu şəhər mənzilimizdə mətbəxdir, qonaq otağı və hamam otağı var. İstimlik şöbə qonaq otağını göstərmişdir. Qonaq otağı gördüyünüz kimi tam təmirli, tam səliqəli təmirlənib. Evin iç qapılarında keyfiyyətli qapılar qoyulub. Kombi xətləri, həm sahədə, həm də çəkilib otaqlarda var. Pəncərəsi də birbaşa öz həyətinə baxır. Yaxınında təzə olsun məktəb də var, 4 nömrəlik. Və əsas ki, bu qaydada bu həyətə gözəl həyətini hey Evin digər otaqlarını və hamam otaqlarını göstərəcəm. Burda bizdə belə bir hamam otağı birinci mərtəbədə. Aksessuarlar danışığa əsasında da quraşdırılmaq mümkündür. Müştəri öz zövqünə uyğun da alıb quraşdıra bilər. Belə bir böyük bir mətbəximiz var. Mətbəxdə də döşəmə keramik, divarlar isə futboldu. Əlağa yenə də komkətlər yerlərlə ehtimala çəkilib. Ev tam qoşa daşdır. Evin birinci mərtəbəsinin ikinci mərtəbəsinin arası monolit betonudur. İkinci mərtəbəli evlərdə Mətbəx arasında mürəkkəb etmə olması çox keyfiyyətlidir. Və qalxım ikinci mərtəbəyə olan işarəti göstərəcəm istədirəm. Və ikinci mərtəbəyə qalxmışıq. Dəhlizin özünün arxı böyük bir pəncərəsi var. Burda ikinci mərtəbədə heyvandır, balkon üstünə baxır. Ətraf tam yaşayışdır. Ağlay daşdır, təmiz ağlay daşdan istifadə olunub çöl divarlarda. Burda bizdə birinci yataq otağıdır. Yenə də çox saylı pəncərlər nədir. Döşəmə burdurdur, laminatdır bizim çıxılan ikinci mərtəbədə aid olan hamam otağı var. tam təmir. Bir dərar vurum ki, aksessuarlar danışıq əsasındadır. Aksessuar qoyulmamasının səbəbi zövqdən asılıdır. Müştəri var, qoyulan aksessuarları bəyənmir. Və burada da bizim orta ölçülü yuxarıda olan ikinci yataq otağıdır. Evin ümumi otaq sayı 4-dür. 3 yataq otağı və bir qonaq otağı var. Hər mərtəbədə hamam otağı var. O da böyük yataq otağıdır. Yataq təsərrüfatı xoş yerləşəcək. Tam qoşa daş qiymətimiz 109.000 manatdır. Nağd satılır, kreditlə təklif olunmur. Qomxətdir. YouTube, Instagram kanal zabım olmağı unutmayın. Abunə ol ki, satışa çıxacaq bina və həyət evləri ilə bağlı bir dəgəntir. İçə sizlər zövq görə bilərsiniz.